İkinci Dünya Müharibəsi iştirakçılarına 1500 manat bir dəfəlik yardım ödəniləcək. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sənədə əsasən müharibədə həlak olan və ya sonralar vəfat edən döyüşçülərin dul arvadlarına arxa cəhbədə fədakar əməyinə görə orden və medallarla təltif edilənlərə ordunun və donanmanın mənafiyi üçün tapşırıqları yerinə yetirən xüsusi birləşmələrin işçilərinə Leninqradın müdafiəsinə görə müvafiq medal və döyüş nişanı ilə təltif edilən habelə şəhərin hasrəsində iştirak edənlərə 750 manat məbləğində bir dəfəlik maddi yardım veriləcək. Bunun üçün 2022-ci il dövlət büdcəsində nəzərdə tutulan Prezidentin ehtiyat fondundan 3,5 milyon manat ayrılıb.